Səhər-səhər təzə kəsilən kənd çorbaları. Əsil, təmiz, keyfiyyətli, təbii qaydada çöldə qidalanan natural kənd çorbası. Tam ürəklə sifariş edə bilərsiniz. Sifariş üçün WhatsApp nömrəmiz 077-421-12-12, əlaqə nömrəmiz isə 055-204-10-15. Çatdırılmamız Bakıya olur. Bakı 20 yanvara çatdırılma ödənişsizdir. Bugün sifariş verirsiniz, sabahı gün isə çatdırılma edirik. Çox sağ olun, təşəkkür edirik.